Hərraclara çıxarılan dövlət əmlakları ən azı hərraca 30 gün qalmışa qədər xidmətin rəsmi saytına və özəlləşdirmə portalına yerləşdirilir. Bu barədə elanlar vətəndaş sayta daxil olaraq istədiyi dövlət əmlakını seçərək sifariş et düyməsini basır və hərraclarda iştirak edir. Sifarişi olmaq üçün ən azı 3 bank iş günü qalana qədər hərracda sifariş etmək lazımdır. Burada başlıca ilkin şərt 10% behin ödənilməsidir. Behi ödəmiş şəxs hərrazda iştirak edir və qalib olmadığı təqdirdə beh vətəndaşa geri qaytarılır. ₺25.930. Hərraz rəqabətli idi, adam çox idi. Mən də elə qiyməti qaldırdım, sonra mən özüm qalib oldum. Hərrazlar mütəmadi olaraq keçirilir. Qeyd edim ki, hərrazlar haqqında mətbuatda kifayət qədər məlumat verildiyi üçün vətəndaşların da hərrazlara marağı artıb. Hal-hazırda həmçinin hərraca çıxarılan dövlət əmlakının müxtəlif olması bu aktivliyin artmasına səbəb olur. Ki, hərrazlarda iştirak çox sadədir. Vətəndaşlar həm fiziki olaraq iştirak edə bilir, həmçinin onlayn müraciət edərək olduğu yerdən birbaşa hərrazda iştirakçı statusu qazana bilirlər. Rəqiblər çox idi, 7-8 nəfər rəqib var idi, amma Allahdan xeyirsi, qismətləndirsə o da deyirlər, qalib oldum. Təşəkkür edirəm, şəffaf keçdi, Allah razı olsun. Hərraz zamanı gördüm ki, onlayn qoşulanlar da var, rəqiblər var və gələcəkdə istərdim onlayn hətta belə qoşulum və iştirak edim. 13.200 manat, 3. 12 nömrəli onlayn iştirakçı 13.200 manatla qalib gəldi. Beləliklə, dövlət mülkiyyətində olan avtonəqliyyat vasitələrinin satışı üzrə bir kəndaşlarımız başa çatdı.